Hər vaxtınız xeyir olsun. Bugün Maksimum Test Bankına qiymətləndirmə mövzusunu izahına baxacaq. Birinci sualda nə deyir? Deyir, şagird nailiyyətinin qiymətləndirilməsi nəyə xidmət edir? Yəni, təhsil alanı nailiyyətinin qiymətləndirilməsi gəlin görək nəyə xidmət edir? Və biri yanlışdır. Yəni, nəyə xidmət eləmir demək istəyir? Deməli, baxaq, şagirdin nailiyyətlərinin izlənilməsi. Bəli, təhsil alanı qiymətləndirmə şagirdin, yəni təhsil alanların nailiyyəti izlənir qiymətləndirmə zamanı. Təlim prosesinin təkmilləşdirilməsi. Bəli, qiymətləndirmə zamanı təlim prosesi təkmilləşdirilir. Şagirdlərin təlim nəticələrinin qiymətləndirilməsi. Bəli, qiymətləndirmə şagirdlərin təlim nəticələrini qiymətləndirir. D. Müəllim fəaliyyətinin planlaşdırılması. Bəli, qiymətləndirmə zamanı eyni zamanda müəllim də fəaliyyətini planlaşdırır. E. Təhsilin istiqamətinin müəyyənləşdirilməsi. Xeyr. Şagird nailiyyətinin qiymətləndirilməsi zamanı təhsilin istiqaməti, yəni müəyyənləşdirilməsi belə bir şey yoxdur. Doğru cavab 1-də E variantı. İkinci suala baxırıq. Diaqnostik qiymətləndirmə nəyə şərait yaradır? 1. Şagirdin yarım ilin sonunda nəticəsinin, deməli, sonunda təlim nəticələrinin yoxlanılmasına. Xeyr, yarım ilin sonu, ilin sonu bu summativ qiymətləndirmə zamanı yoxlanılır. Bu səhvdir. 2. Təlimdə diferensiallaşma və şagirdin fərdi xüsusiyyətlərinin müəyyənləşdirilməsinə. Dəyərli müəllimlər, təlimdə diaqnostik qiymətləndirmə təlimdə diferensiallaşmağa gətirib çıxardır. Yəni, şagirdə fərdi fərqlilik yanaşmağa. Deməli, harada diferensiallaşma gördünüzsə, bilin ki, bu diaqnostik qiymətləndirmə ilə bağlıdır. Aha, 2, 1 olanda getdi. 3-ə baxırıq. Bölmənin sonunda şagird nailiyyətinin müəyyənləşdirilməsi. Bölmə və ya bəhsin sonunda nailiyyət müəyyənləşdirilirsə, bu summativ qiymətləndirmədir. 3-də səhvdir. Şəraitə görə təlim məqsədləri və strategiyalarda çevik dəyişikliklər eləmə. Bəli, şəraitə görə təlim məqsədləri və strategiyada çevik dəyişiklik etməyə xidmət verən qiymətləndirmə müəllimlər, deməli, diaqnostik qiymətləndirmədir. Nə cürdür bu? Tutalım ki, mən getdim, deməli, hansısa bir məktəbə riyaziyyat müəllimiyəm. 5-ci sinifi mənə veriblər. Mən 5-ci sinifə bir dənə diaqnostik qiymətləndirmə keçirirəm. İlkin bilik, bacarıq və vərdiş səviyyələrini şagirdlərini ölçmək üçün. Hə, görürəm ki, bu sinifdə çox zəifdir də. Şagirdlərin ilkin bilik, bacarıqları belə zəifdir. Mən bunlara nə edirəm? Tez təlimimdə çevik dəyişikliklər edirəm təlim və strategiyalarımda. Ona görə, deməli, diaqnostik qiymətləndirməyə uyğun oldu 4. Təlim, şəraitə görə təlim məqsədləri strategiyalarda çevik dəyişikliklər etməyə xidmət edir. Bir də ki, diaqnostik qiymətləndirmə diferensiallaşmağa, şagirdin fərdi xüsusiyyətlərini müəyyənləşdirməsinə xidmət edir. Doğru cavab B variantı. Üçüncü suala baxırıq. Diaqnostik qiymətləndirmənin nəticələri qeyd olunur. Diaqnostik qiymətləndirmənin nəticəsi sinif jurnalında qeyd olunmur. Burada jurnalda qeyd olunur summativ qiymətləndirmə. Məktəbli kitabçası gündəlikdə qeyd olunmur. Deməli, qeyd olunur B variantı. Müəllimin özünü tutduğu qeyd dəftərində bir də suallarda qarşınıza çıxar, bir də qeyd olunur müəllimlər şagird portfelisində. Doğru cavab 3-də B. 4-cü suala baxaq. Formativ qiymətləndirmə nə vaxt və kim tərəfindən keçirilir? Formativ qiymətləndirmə müəllimlər müəllim tərəfindən keçirilir. Dərs ilinin əvvəlindən başlayaraq bütün təlim prosesi boyu fənn müəllimi, formativ qiymətləndirmə fənni tədris edən müəllim tərəfindən keçirilir. 4-də doğru cavab E variantı. 5-ci suala baxırıq. Biri müasir qiymətləndirmənin xüsusiyyətidir. Aha, A. Deməli, nə deyir A-da? Tədris prosesinin yalnız müəyyən bir hissəsində aparılır. Xeyr. Yalnız bütün bir hissəsində aparılır müasir qiymətləndirmə. Bütün hissələrdə aparılır. A səhvdir. B. Bilik, bacarıq və vərdişlərin inkişafına yönəlsə də, reallıqda əsasən şagirdin bilik səviyyəsinə qiymətləndirilmir. Xeyr. Elə müasir qiymətləndirmə reallıqda əsas şagirdin bilik səviyyəsini müəyyənləşdirir.
Təhsilin və tədrisin keyfiyyətinin yüksəldilməsinə yönəlmişdir. Bəli, diaqnostik qiymətləndirmənin əsas məqsədi odur ki, təhsilin, tədrisin keyfiyyəti yüksəldirsin. Yəni, müasir qiymətləndirmənin əsas məqsədi budur. Doğru cavab 5-ci sualda C variantı. 6-cı suala baxırıq. Kiçik summativ qiymətləndirməyə aid olan bəndi seçin. Gəlin görək 6-cı sualda hansıdır. Qiymətləndirmə vasitəsi təhsil müəssisəsinin rəhbərliyi tərəfindən aparılır. A səhvdir. Niyə? Çünki kiçik summativ qiymətləndirməni keçirən müəllim deyil. Həmin onun testlərini, tapşırıqlarını, yəni bu qiymətləndirmə vasitələrini müəllimin özü hazırlayır. B. Birinci və ikinci yarım ilin sonunda keçirilir. Xeyr. Birinci və ikinci yarım ilin sonunda keçirilən qiymətləndirmə böyük summativ qiymətləndirməni. Kiçik summativ qiymətləndirməsi bölmə və ya bəhsin sonunda keçirilir. C. Məqsədi bölmə ərzində şagirdin əldə etdiyi bilik və bacarıqları qiymətləndirməsidir. Sağ olun. Bax, mən dedim axı, bayaq bölmə və ya bəhsin sonunda keçirilir kiçik summativ qiymətləndirmə. Bəli, ona görə də bu qiymətləndirmənin məqsədi bölmə ərzində şagirdin əldə etdiyi bilik və bacarıqları qiymətləndirməkdir. Altı da doğru cavab C variantı. 7-ci suala baxırıq. Hansı variant böyük summativ qiymətləndirməyə aid deyil? Gəlin baxaq. A variantı özünü qiymətləndirmə və qarşılıqlı qiymətləndirmə bacarığını inkişaf elətdirir. A variantı elə yanlışdır. Aid olmayan elə A variantıdır burada cavab. Niyə? Çünki özünü qiymətləndirmə və yoldaş qiymətləndirilməsi formativ qiymətləndirmədir. Formativ qiymətləndirmə də var. Özünü qiymətləndirir, şagird yoldaşını qiymətləndirir. Ona görə bu böyük summativ qiymətləndirməyə aid deyil. Burada doğru cavab adı. İndi gəlin digər variantların səhvliyinə, düzlüyünə baxaq. Qiymətləndirmə yarım illərin sonunda keçirilir. Bəli, böyük summativ qiymətləndirmə il ərzində 2 dəfə, birinci və ikinci yarım ilin sonunda keçirilir. C. Qiymətləndirmə vasitələri məktəb rəhbərliyi tərəfindən hazırlanır. Bəli, kiçik summativ qiymətləndirmə vasitəsi müəllim tərəfindən hazırlanır, amma böyük summativ qiymətləndirmə vasitələri məktəb rəhbərliyi tərəfindən hazırlanır. Çünki böyük summativ qiymətləndirməni məktəb rəhbərliyi keçirir. Kiçik summativ qiymətləndirməni müəllim özü keçirir. D-yə baxırıq, qiymətləndirmədə iştirak edə bilməyən şagird prosesi 2 həftə müddətində cəlb edilməlidir. Bəli, şagirdə 2 həftə müddətində vaxt qoyulur ki, şagird prosesi yenidən cəlb olunsun. Ümumi orta və tam orta təhsil səviyyəsində 45-90 dəqiqə aparıla bilir. Bəli, doğru cavab A variantıdır burada. Aha, diaqnostik qiymətləndirmə nə zaman aparılır? Hər ayın əvvəlində xeyr. Bölmə bəhsin birinci, ikinci yarım ilin sonunda bu summativ qiymətləndirmədir. Dərs ilinin bölmənin əvvəli şagirdin sinifdən sinifə keçəndə bəli, doğru cavab C variantıdır. Yəni, summativ qiymətləndirmə ilin əvvəlində aparılır, hansısa bir bölmənin əvvəlində aparılır və yox da şagird sinifdən sinifə, məktəbdən məktəbə təzə şagird gələndə bax, bu zaman aparıla bilir. 8-cə doğru cavab C variantıdır. İndi gəlin 9-cu suala baxırıq. Summativ qiymətləndirmənin məqsədi nədir? Gəlin görək, summativ qiymətləndirmənin əsas məqsədi nədir? Təhsil səviyyələrinin sonunda monitoring aparmaq xeyir. B variantı doğru cavabdır. Şagirdin nailiyyət səviyyəsini, bax, harda nailiyyət səviyyəsini qiymətləndirmək gördünüzsə, bilin ki, bu summativ qiymətləndirməyə aiddir. Deməli, summativ qiymətləndirmənin əsas məqsədi nədir dedikdə, dedik, şagirdin nailiyyət səviyyəsini qiymətləndirmək və kəmiyyətlə ifadə etmək. Kəmiyyətlə, məsəl üçün, formativdə kəmiyyətlə ifadə olunmur. Diaqnostikdə kəmiyyətlə ifadə olunmur. Amma summativ kəmiyyətlə ifadə olunur. Niyə? Çünki şagirdə 2, 3, 4, 5 belə qiymət veririk. 9-da doğru cavab B. 10-cu suala baxırıq. Təhsil alanın nailiyyət səviyyəsini müəyyənləşdirmək. Aha, bu qiymətləndirmənin əsas məqsədidir. Bəli. Təhsil alanın nailiyyət səviyyəsinə qoyulan dövlət tələbi biz dedik həmişə nədir? Qiymətləndirmə standartıdır. Doğru cavab 10-cu sualda C variantı. 11-ci suala baxaq. Deyir, məktəb daxili qiymətləndirmənin hansı növləri cərgədə düzgün göstərilmişdir? Məktəb daxili qiymətləndirmənin 3 növ var. Diaqnostik, formativ və summativ. 11-ci sualda doğru cavab D variantı.
12-ci suala baxırıq. Formativ qiymətləndirmənin əsas məqsədi nədir? Və formativ qiymətləndirmə hansı mərhələdə aparılır deyir. Aha, gəlin baxaq. Təlim prosesinin əvvəlində, əvvəldə aparılan diaqnostik qiymətləndirmədir. B, kiçik summativ qiymətləndirmədən əvvəl belə bir şey yox idi. Tədris ilin sonunda, yarım ilin, bölmənin və ya bəhsin sonunda aparılan qiymətləndirmə bu summativ qiymətləndirmədir. İbtidai təhsildən ümumi orta təhsilə keçən zaman xeyr. Formativ qiymətləndirmə dərs ilinin əvvəlindən başlayaraq gündəlik olaraq hər gün aparılır. Doğru cavab 12-də Y variantı. 13-cü suala baxırıq. Formativ qiymətləndirmənin məqsədi nədir? Aha, elə burada A variantı düzgün verilib. Şagirdin təlim fəaliyyətinin izlənilməsi və irəliləyişlərinə şərait yaradılması. Bəli, ümumiyyətcə müəllimlər, formativ qiymətləndirmə formalaşdırıcı qiymətləndirmədir. Yəni, şagirdi inkişaf etdirməyə yarayır. Və ona görə də şagird təlim fəaliyyəti izlənilir və irəliləyişlər üçün şərait yaradır. Yəni, formativ qiymətləndirmə dedik gələcəyə yönəlikdir. Şagirdi olduğu yerdən olacağı yerə aparır. Ona görə də A variantı doğrudur. B-yə baxırıq. Şagirdlərin ilkin bilik bacarıq vərdiş səviyyəsi qiymətləndirilir. Bu, diaqnostik qiymətləndirmədir. Şagirdin təlim nailiyyətləri əsasında bacarıq və vərdişlərin səviyyəsi qiymətləndirilir. Bu, summativ qiymətləndirmədir. Nailiyyət söz var. Sonra, yarım ilin tədris ilinin sonunda əldə etdikləri nailiyyət sözü var, summativ qiymətləndirilmədir. Yedə yanlışdır, doğru cavab dedik A variantıdır. 14-cü suala baxırıq. Böyük summativ qiymətləndirmə nə vaxt aparılır? Böyük summativ qiymətləndirmə il ərzində 2 dəfə aparılır. Birinci və ikinci yarım ilin sonunda. Kiçik summativ qiymətləndirmə isə bölmə və ya bəhsin sonunda aparılır. 15-ci sual. Kiçik summativ keçirilmə vasitələrini kim hazırlayır? Bəli, kiçik summativ qiymətləndirməni müəllim keçirdir deyə fənn müəllimi hazırlayır. Böyük summativ qiymətləndirməni məktəb rəhbərliyi keçirdir deyə məktəb rəhbərliyi hazırlayır. Doğru cavab 15-də D variantı. 16-cı suala baxırıq. Biri diaqnostik qiymətləndirmənin məqsədi deyildir. Gəlin baxaq. Deməli, A. Şagirdin dünya görüşünü müəyyənləşdirir. Bəli, ilkin sinifə girdik, ilkin səviyyə müəyyənləşdirən zaman şagirdin dünya görüşü müəyyənləşdirilir. Şagirdin bilik səviyyəsi müəyyənləşdirilir. Bəli, şagirdin psixoloji vəziyyətini öyrənməyə xidmət edir. Deməli, bəli, şagirdin ilkin deməli, qiymətləndirmə olduğu üçün şagirdin psixoloji vəziyyəti də burada müəyyən olunur. Təlimi effektiv təşkil etməyə kömək edir. Bəli, diaqnostik qiymətləndirmə təlimi effektiv qurmağa kömək edir. Şagirdin gündəlik fəaliyyət səviyyəsinin izlənməsinə xidmət edir. Xeyr, gündəlik hər gün aparılan qiymətləndirmə, baxın, diaqnostik hər gün aparılmır. Niyə gündəlik fəaliyyət izlənilsin ki, diaqnostik qiymətləndirmə ilə? Hər gün aparılan qiymətləndirmə hansı qiymətləndirmədir hər dəfə? Bu, formativ qiymətləndirmədir. Ona görə şagirdin gündəlik fəaliyyətinə, səviyyəsini, gündəlik fəaliyyət səviyyəsini izləməyə xidmət edən bu, diaqnostik qiymətləndirmə deyil, bu, formativ qiymətləndirmədir. 16-da doğru cavab Y variantı. 17-ci suala keçid alaq. Hansı bənddə qiymətləndirməyə aid verilən informasiya yanlışdır? Məktəb daxili qiymətləndirmənin müxtəlif formaları vardır. Bəli, 3 forması var dedik, diaqnostik, summativ, formativ. Milli qiymətləndirmə ölkədəki kurikulumları dəyərləndirmə məqsədi daşıyır. Bəli, doğru. Beynəlxalq qiymətləndirmə hər hansı bir ölkənin təhsil səviyyəsini digər ölkələrlə müqayisə edir. Bəli, beynəlxalq bütün ümum dünya. Bəli, burada bir ölkəni digər ölkə ilə müqayisə etmək üçündür. D. Məktəb daxili qiymətləndirmənin əsasən 3 növ var. Diaqnostik, formativ, summativ. Bu da doğrudur. Y. Şagird haqqında əldə olunan bütün məlumatları təhlil etməklə problemin aradan qaldırılmasına xidmət edir. Qiymətləndirmə belə bir fikir yoxdur ki, qiymətləndirmədə belə bir qayda yox idi ki, şagird haqqında əldə olunan bütün məlumatlar təhlil olunsun, problemlər aradan qaldırsın. Qiymətləndirmənin məqsədində belə bir şey yoxdur. Doğru cavab 17-də Y variantı.
18-ci suala baxırıq. Summativ qiymətləndirməyə aid olanı müəyyənləşdirin. Təlim naliyyət. Baxın, naliyyət sözü varsa, bir naliyyətin qiymətləndirilməsi varsa bu summativdir. Doğru. Gələcəyə yönəlmişdir. Xeyr. Summativ qiymətləndirmə keçmiş naliyyətin ölçür şagirdin. Gələcəyə yönələn qiymətləndirmə deməli formativdir. Ona görə 2-yi almışdı. Davam edirik. 3. Şagirdin yarım illik qiymətləndirilməsinə təsir edir. Bəli, summativ, yeganə summativ qiymətləndirmədir ki, yarım illik illik qiymətə təsir edir. Nə diaqnostik, nə formativ yarım illik illik qiymətə təsir etmir. Təlim fəaliyyətini izləməyə və inkişaf etməyə xidmət edir. Xeyr, şagirdin təlim fəaliyyətini inkişaf etdirməyə, baxın, gələcəyə yönəlik qiymətləndirmədir. Bu, formativ qiymətləndirmə. Çünki formativ qiymətləndirmə gələcəyə yönəlik, yönəlik qiymətləndirmədir. Burada məqsəd şagirdi inkişaf elətdirməkdir. 4 də yanlışdır. Nəticəsi jurnalda öz əksini tapır. Bəli, nə diaqnostik, nə formativ heç biri jurnalda yazılmır. Amma kiçik və böyük summativ qiymətləndirmə, ümumilikdə summativ qiymətləndirmə jurnalda qeyd olunur. Doğru cavab 18-ci sualda deməli C variantı. Davam edək 19-cu sualdan. Deməli, böyük summativ qiymətləndirməyə aid olmayanı seçin. Birinci və ikinci yarım ilin sonunda aparılır, bu doğru. Ümumtəhsil pilləsinin bütün siniflərində əhatə keçirilir, bu səhvdir. Deməli, niyə səhvdir, deyim mən sizə. Bax, məsəl üçün, böyük summativ qiymətləndirmə 2-ci, 3-cü siniflərdə keçirilmir. Ümumiyyətcə, 1-ci sinifdə heç summativ keçirilmir. Ona görə, bütün siniflərdə keçirilir səhvdir. Doğru cavab 19-da B variantı. 20-ci suala baxırıq. Böyük summativ qiymətləndirmə vasitələri kim tərəfindən aparılır? Aha, böyük summativ qiymətləndirmənin vasitələri kim tərəfindən aparıla bilər? Gəlin buna baxırıq. Biz dedik ki, bayaqdan böyük summativ qiymətləndirməni məktəb rəhbərliyi aparır. Ona görə bu, deməli, böyük summativ qiymətləndirmənin vasitələri elə məktəb rəhbərliyi tərəfindən aparılır. Doğru cavab 20-də A variantı. 21-ci suala baxırıq. Məktəb daxili qiymətləndirmə nəyə? Deməli, şərait yaradır. Deməli, bəli, məktəb daxili qiymətləndirmə ən birinci müəllimin öz fəaliyyətini planlaşdırmasına. Bəli, müəllimin öz fəaliyyətini planlaşdırmasına şərait yaradır. Şagirdlərin yalnız bilik səviyyəsi, xeyr, bacarıqları da ölçülür, B yanlışdır. Kurikulumu dəyərləndirir, xeyr. Bunların heç biri deyil, yəni doğru cavab 21-də A variantı. 22-ci suala baxırıq. Milli qiymətləndirməyə aid olmayanı istəyir bizdən. Gəlin görək, milli qiymətləndirməyə aid olmayan hansıdır? Bir qayda olaraq 3-5 ildən bir keçirilir. Bəli, milli qiymətləndirmə bir qayda olaraq həqiqətən də 3-5 ildən bir keçirilir. Şagirdin bilik və bacarıqlarını ölçməklə müəllimin öz fəaliyyətini planlaşdırmasına xidmət edir. Xeyr, belə bir şey yoxdur. Yəni bu müəllimin bunu müəllim aparmır ki məktəb daxili milli qiymətləndirməni müəllim aparmır ki müəllim də öz fəaliyyətini planlaşdırsın. 22-də B yanlış cavab. Deməli aid olmayandır. C müxtəlif fənlər üzrə mövcud kurikulumun keyfiyyətini dəyərləndirir. Bəli, milli qiymətləndirmə kurikulumun keyfiyyətini dəyərləndirir. Ölkədə, baxın, milli qiymətləndirmə milli qurumlar tərəfindən aparılır deyə, məsəl üçün, Təhsil Nazirliyi bütün məktəblərdə bu il milli qiymətləndirmə elədi. Bunun məqsədi nədir? Ölkənin təhsil səviyyəsini dəyərləndirsin, bir də təhsil verənlərin bacarıqlarını qiymətləndirilməsi və daha sonra inkişaf şəraitinin yaradılmasına kömək edir. Bəli, beləliklə, Təhsil Nazirliyi müəyyən edir ki, bunun müəllimləri hansı bacarıqlardır, bacarıqlara sahibdir və daha sonra inkişaf üçün nə etmək lazımdır. Doğru cavab burada aid olmayan B variantıdır 22-də. Sonra 23-ə baxırıq. Yanlış fikri soruşur bu dəqiqə bizdən. Yəni səhv fikir hansıdır? A. Qiymətləndirmənin məqsədi şagirdlərin təlim nəticələri ilə müqayisədə nəyi mənimsədiklərini müəyyənləşdirməkdir. Bəli, doğru. B-yə baxırıq. Formativ qiymətləndirmə zamanı təlim nəticəsində qarşıya qoyulmuş məqsəd yox, ümumi bacarıqlar ölçülür. Xeyr, müəllimlər. Formativ qiymətləndirmə zamanı o gündəlik təlim nəticəsi var, dərsin məqsədi. Əsas o
o ölçülür ki, oradakı göstərilən bacarıqlara şagird nə qədər dərəcədə çatıb. Doğru cavab 23-də B variantı. 24-cü sualdan davam edək. Formativ qiymətləndirmənin nəticəsi harda əks olunur? Yadınızda saxlayın. Bax, bu formativ qiymətləndirmənin nəticəsi məktəbli kitabçasında, bir də müəllimin özü üçün qeyd dəftəri ola bilər, bəli, orada. Deməli, doğru cavab C variantı, yəni şagirdin gündəliyi, məktəbli kitabçası budur. 24-də doğru cavab C variantı. 25-ci suala baxırıq. Formal müşahidəyə aid olan bəndi seçin. A variantı əvvəlcədən müəyyənləşdirilmiş meyarlar əsasında aparılır. Ümumiyyətcə, müəllimlər, formativ qiymətləndirmədə müşahidə vasitəsi var. Bu iki yerə bölünür. Formal müşahidə və qeyri-formal müşahidə. Formal müşahidədə müəllimin özü üçün bir dənə qeyd dəftəri, vərəqdə qeydlər aparır, əvvəlcədən özü üçün meyarlar müşahidə edir, məsəl üçün, sual-cavabda iştirak etdiyi, düsturları əzbər bilir, məsələni həll edir, əvvəlcədən özü üçün qiymətləndirmə meyarları çıxardır, həm o qiymətləndirmə meyarlarına əsasən şagirdləri formal olaraq müşahidə edir. Aha, bir dəfə müşahidənin ikinci növü qeyri-formal müşahidə. Qeyri-formal müşahidədə da müəllim əvvəlcədən özü üçün qiymətləndirmə meyarı hazırlanır. Elə öz beynindəcə hamını qiymətləndirir, yəni müşahidə edir, qiymətləndirir. 25-də doğru cavab A variantı, yəni formal müşahidədə əvvəlcədən müəyyənləşdirilmiş meyarlar üzərində müəllim aparır. 26-cı suala baxırıq. Biri formativ qiymətləndirmə üçün vasitə hesab oluna bilməz. Aha, deməli, bax, rubrik var formativ qiymətləndirmədə vasitə kimi istifadə olunur. 3-2 var, 1 var, doğru yanlış fikirlər var, düşün paylaş, bölüş var, amma uzun ümumiləşdirmə deyə bir şey yoxdur. Formativ qiymətləndirmədə əksinə qısa ümumiləşdirmə var. Ona görə bu vasitədir, bir qısa ümumiləşdirmə bir vasitədir. 26-cı sualda doğru cavabı D variantı. 27-ci suala baxırıq. Verilənlərdən biri konstruktiv rəyin xüsusiyyəti deyil. Rəy gələcəyə yönəlməlidir, doğru. Rəy inkişafa yönəlməlidir, doğru. Rəy şagirdi inkişaf elətdirməlidir, doğru. İdrak fəaliyyəti qeyd etməyə yönəlməlidir, doğru. Şagirdin səhvlərini göstərməlidir. Belə bir şey konstruktiv rəyin qaydalarında yox idi. Doğru cavab 27-də C variantı. 28-ci suala baxırıq. Rubrika aid olan fikirlərdən hansı, deməli, doğru, deməli, deyil. Rubrika aid fikirlərdən hansı doğru deyil. Aha, formativ qiymətləndirmənin aparılmasına xidmət edən vasitədir. Bəli, rubrik biz öyrəndik. Bu nədir? Formativ qiymətləndirmə vasitəsidir. Tamam, doğru. B, qarşılıqlı qiymətləndirmə vasitəsi ola bilməz. Xeyr, bu səhvdir. Rubrik ilə qarşılıqlı qiymətləndirmə vasitəsidir. Rubrik də var idi qarşılıqlı qiymətləndirmə, özünü qiymətləndirmə. B, deməli, olar, yəni qarşılıqlı qiymətləndirmə vasitəsi ola bilər əslində. B yanlışdır, doğru deyil. Şagirdlərdə nəyin necə qiymətləndirməsini müəyyənləşdirir, doğru. Şagirdlərin bacarığı meyarlar və meyar üzrə keyfiyyət səviyyəsi üzrə qiymətləndirilir. Bəli, rubrikdə meyarlar seçirdik, keyfiyyət səviyyəsi seçirdik və ondan çıxardırdıq meyara müvafiq keyfiyyət səviyyə təsviri. Şagirdin sosial bacarıqlarını ölçülməsi üçün də istifadə oluna bilər? Bəli. Burada yanlış olan B variantıdır ki, deyir, qiymətləndirmə, qarşılıqlı qiymətləndirmə vasitəsi ola bilməz. Xeyr, ola bilər. Çünki rubrikdə qarşılıqlı qiymətləndirmə var, yoldaş qiymətləndirməsi. Doğru cavab bu sualda B variantı. 29-cu suala baxırıq. Portfolio hər şagirdin xüsusi dosiyesidir ki, burada şagirdlərdə aid olan məlumatlar qeyd alınır. Buna bağlı əks olunan məlumatlar hansı aid deyil? İndi gəlin görürük, formativ qiymətləndirməyə hansı aid deyil? Şagirdin cari qiymətləri, bəli, şagirdin dərs fəaliyyəti burada qeyd olunur, bəli. Meydana çıxan problemlərin təsviri və onların təhlili, bəli, orada qeyd olunur. Dərsdən kənar fəaliyyəti ilə bağlı qeydlər, ümumiyyətcə, dərsdən kənar fəaliyyətlə bağlı qeydlər bu qiymətləndirmədə öz əksini tapır. Doğru cavab 29-da D variantı, yəni bunlar yəni portfolioda öz əksini tapır. Doğru cavab D. 30-cu suala baxırıq.
Görək 30-cu sualda nə var? Aha, formativ qiymətləndirmənin məqsədini müəyyənləşdirin. Deməli, 1. Şagirdin təlim fəaliyyətini izləmək. Bəli, formativ qiymətləndirmənin əsas məqsədlərindən biri də şagirdin burada biz təlim fəaliyyətini izləyirik. Doğru. 2. Müəllimin tədris fəaliyyətini izləmək. Formativ qiymətləndirmə müəllimlə heç bir aidiyyatı yoxdur. Bu müəllim aparır, sırf şagirdi qiymətləndirmək üçün aparır. 1 doğru, 2 yanlış, 1 olmayanların üstündən və 2 olanların üstündən xətt çəkdim. 3 müəllimi sinifdə təlimin təşkili səviyyəsini müəyyənləşdirmək üçün aparılır. Bəli, sinifdə təlimin təşkili, deməli, təlimin təşkilini qiymətləndirməsi üçün də aparılır. Sonra özünü qiymətləndirmə bacarığını inkişaf etdirmək, bəli, tədris prosesinin istiqamətlərini düzgün və düzgün istiqamətləndirilməsi və səmərəliliyini təmin etmək. Deməli, əslində burada cavab B variantıdır. Deməli, şagirdin təlim fəaliyyətini izləmək, şagirdin özünü qiymətləndirilmə bacarığını inkişaf etdirmək, bir də tədris prosesinin düzgün istiqamətləndirilməsi və səmərəliliyini təmin etmək. Doğru cavab 30-da B variantı. 31-ci suala baxırıq. Kiçik summativ qiymətləndirməyə aid olan xüsusiyyətləri, KSQ-yə aid olan xüsusiyyətləri seçin. Bölmə və ya bəhsin sonunda keçirilir. Bəli, kiçik summativ qiymətləndirmə bölmə bəhsin sonunda keçirilir. Deyir ki, vasitələri müəllim tərəfindən hazırlanır, məktəb rəhbərliyi tərəfindən hazırlanır. Xeyr, kiçik summativ qiymətləndirmənin vasitəsi müəllimin özü tərəfindən hazırlanır. Niyə? Çünki müəllim keçirdir axı burada. 3. KSQ bir dərs ərzində keçirilir. Bəli, bir dərs ərzində keçirilir. Doğru. Yarım ilin sonunda keçirilir. Xeyr, yarım ilin, birinci yarım ilin, ikinci yarım ilin sonunda keçirilən böyük summativ qiymətləndirmədir. Yarım illik qiymətləndirməyə təsir etmir. Xeyr, kiçik summativ qiymətləndirmə yarım illik qiymətləndirməyə təsir edir. Doğru cavab 31-ci sualda C variantı. 32-ci suala baxırıq. Böyük summativ qiymətləndirmənin xüsusiyyətlərini seçin. Bəhs və ya bölmənin sonunda keçirilir. Bəli, böyük summativ qiymətləndirmə bölmə və ya bəhsin sonunda keçirilir. Qiymətləndirmə vasitələri məktəb rəhbərliyi tərəfindən hazırlanır. Bəli, qiymətləndirmə çünki məktəb rəhbərliyi keçirir daxı. Daha sonra... deməli, üzr istəyirəm, mən burada yanlış dedim. Böyük summativ qiymətləndirmə bəhs və ya bölmənin sonunda keçirilmir. Niyə? Çünki bəhs, bölmə və ya bəhsin sonunda keçirilən kiçik summativ qiymətləndirmədir. Böyük summativ qiymətləndirmə birinci, ikinci yarım ilin sonunda keçirilir. Qiymətləndirmə vasitələri müəllim tərəfindən hazırlanır. Doğru, çünki müəllim keçirdir axı. BSQ keçirilmə tarixi cədvəl üzrə fənnin sonuncu günü jurnalda qeyd olunur. Bəli. BSG-nin keçirilməsi deməli sonuncu gün jurnalda qeyd olunmalıdır. 4. Yarım ilin sonunda keçirilir. Bəli, birinci və ikinci yarım ilin sonunda keçirilir. Bəli, doğru cavab Y variantı. 2, 3, 4. 33-cü suala baxırıq. Diaqnostik qiymətləndirmənin əsas məqsədi nədir? Şagirdlərdə özünü qiymətləndirmə bacarığını formalaşdırmaq bu formativdədir. Tədris ilinin sonunda şagirdin nailiyyətini qiymətləndirmək bu summativdədir. C. Şagirdlərin mövzu ilə bağlı ilkin bilik bacarıqlarının səviyyəsini müəyyənləşdirmək, bəli, bu diaqnostikdədir. Niyə? İlin əvvəlində aparılır deyə şagirdlərin ilkin bilik bacarıq vərdişlərini müəyyənləşdirir. Doğru cavab 33-də C. Tədris vahidinin sonunda təhsil alanların əldə etdikləri bilik bacarıqlarının səviyyəsini yoxlamaq, bu da summativdədir. Təlim fəaliyyətinin inkişafını izləmək bu formativdədir. Doğru cavab 33-də C variantı. 34-cü suala keçid alaq. Hansı diaqnostik qiymətləndirmənin məqsədlərindən birini göstərir? Aha. Deməli, hansı diaqnostik qiymətləndirmənin məqsədlərindən birini göstərir? A. Qrup şəklində hər bir şagirdin biliyini üzə çıxarmaq, xeyr, belə bir şey yox idi. B. Təhsil prosesinin inkişafına yönləndirmək, deməli,
D variantı da müəllimin təlim fəaliyyətinin hansı metoddan istifadə etdiyini müəyyənləşdirmək. Deməli, bax biz müəllimi getdik təzə bir məktəbə miqdə iştirak elədik, bizə təzə bir sinif keçirdi. Biz o sinifə diagnostik qiymətləndirmə aparırıq və diagnostik qiymətləndirmə zamanı müəllim özü təlim fəaliyyətini seçir ki, mən bu uşaqlara dərsi necə quracam? Çünki onların ilkin səviyyəsi müəyyən olunandan sonra bax müəllim özü üçün bunu müəyyənləşdirir. 34-də doğru cavab D variantı. 35-ə baxırıq. Verilənlərdən biri şagirdlərdə özünü qiymətləndirmə bacarığının formalaşdırılmasında xidmət etmir. Aha, gəlin görək bu nə deməkdir bu sualdan. Deməli, A. Müəllimin iştirakı olmadan şagird özü tərəfindən qiymətləndirməsini təmin etmək lazımdır. Bəli, bu özünü müəllimin iştirakı olmadan şagird özünü qiymətləndirən zaman onda özünü qiymətləndirmə bacarığı formalaşır. Şagirddə tənqidi təfəkkür inkişaf etdirir. Bəli, şagird fərqi yoxdur, özünü qiymətləndirdi, yoldaşını qiymətləndirdi. Bu zaman qiymətləndirmə apardığı üçün şagirddə tənqidi təfəkkür formalaşır. C. Şagirdlərdə obyektiv qiymətləndirmə, meyar üzrə qiymətləndirmə bacarığı formalaşdırılır. Bəli, özünü qiymətləndirmə zamanı meyar üzrə qiymətləndirmə, obyektiv qiymətləndirmə üzə çıxır. D. Müəllim və bütün sinifin iştirakı ilə qiymətin şagirdin özü tərəfindən verilməsinə təmin olunur. Doğru. Şagirdin özünü qiymətləndirmə meyarları həmişə özünün müəyyənləşdirilməsinə şərait yaratmaq lazımdır. Xeyr. Müəllimlər, şagird özünü qiymətləndirə bilər. Amma o özünü qiymətləndirmə meyarı olur ki, qiymətləndirmə meyarı olur ki, öz-özünü nələr üçün qiymətləndirir. Bax, o meyarları müəllim hazırlamalıdır, şagird yox. Doğru cavab 35-də Y variantı. 36. Uyğunluğu müəyyən edin. Böyük summativ, kiçik summativ bunlara baxırıq. Böyük ikinci, üçüncü siniflərdə keçirilmir. Bu böyük summativ qiymətləndirmədir. 2-də 3-də keçirilmir. Tədris ilinin birinci həftəsi şagirdlərə tarixi haqqında məlumat verilir. Aha. Tədris ilinin birinci həftəsi şagirdlərə tarixi haqqında məlumat verilən bu kiçik summativ qiymətləndirmədir. Sonra bəzi siniflərdə keçirilməsi haqqında qərarı pedaqoji şura verir. Bəli, pedaqoji şura böyük summativ qiymətləndirmə bəzi siniflərdə baxır, uyğun birsə keçirilir, uyğun birməsə keçirilmir. Yalnız 45 dəqiqə müddətində keçirilməsi deməli nəzərdə tutulur bu. Kiçik summativ qiymətləndirmədir. Böyük summativ qiymətləndirmə 90 dəqiqədə ola bilər. Doğru cavab 1-də A, C, 2-də B, D. A variantı. Sonra 37-ci suala baxırıq. R ilə bağlı fikirlərdən hansı yanlışdır? Aha, R-yə baxın, gəlin görək. Şagirdin nailiyyət səviyyəsinin qazanmasına şərait yaratmağa yönəltmək lazımdır. Aha, bəli, nailiyyət səviyyəsini şagirdin qazanmasına şərait yönəldir. R spesifik deyil, ümumi deyil, spesifik olmalıdır, doğru. Summativ qiymətləndirmə zamanı istifadə oluna bilər, R formativ qiymətləndirmə zamanı istifadə olunmalıdır. Bu yanlışdır, C-dir doğru cavab burada. Sonra D, R şagirdlərə həssaslıqla çatdırılmalıdır, ümumi deyil, spesifik olmalıdır. Sonra deməli gələcəyə yönəlməlidir, keçmişə deyil gələcəyə yönəlməlidir, emosiya deyil idraka yönəlməlidir. Bunlar hamısı doğrudur. Amma C variantı summativ qiymətləndirmədə R-yə diqqət yetirilmir. R-yə diqqət yetirilən qiymətləndirmə formativ qiymətləndirmədir. Davam edək müəllimlər. 38-ci suala baxırıq. Biri diaqnostik qiymətləndirməyə qiymətləndirmə məqsədinə aid deyil. Gəlin görək, diaqnostik qiymətləndirmə. Şagirdin dünya görüşünü müəyyənləşdirilir. Bəli, diaqnostik qiymətləndirmə zamanı şagirdin ümumi dünya görüşünü müəyyənləşir. Bilik səviyyəsi müəyyənləşir. Bəli, şagirdin bilik səviyyəsi müəyyənləşdirilir. Sonra psixoloji vəziyyəti öyrənilir. Bəli, şagirdin gündəlik fəaliyyət səviyyəsi izlənilir. Şagirdin gündəlik fəaliyyət səviyyəsi, yenə deyirəm, bu təkrar sualdır. Gündəlik aparılan qiymətləndirmə
formativ qiymətləndirmədir. Diaqnostik qiymətləndirmə gündəli aparılmır. Gündəli aparılmır deyə şagirdin gündəli fəaliyyətini izləyə bilməz diaqnostik qiymətləndirmə. Yalnız və yalnız gündəli aparılan qiymətləndirmə şagirdin gündəli fəaliyyətini izləyə bilər. Ona görə doğru cavab burada məqsədinə aid deyil, D variantı diaqnostika aid deyil, formativ aid. Davam edirik. 39-cu suala baxırıq. Deməli, hansı fikir yanlışdır? Şagirddə verilən rəy şifahi və yazılı şəkildə ola bilər. Bəli, rəy həm şifahi ola bilər, həm yazılı. Verilən əks əlaqə bir neçə bacarıq əks olunmalıdır. Xeyr, verilən əks əlaqədə bir neçə bacarıq yox, bir bacarıq əks olunmalıdır. Əks əlaqə yalnız müəllim şagird arasında deyil, şagird arasında ola bilər. Bəli, şagirdlər biri digərinə rəy söyləyə bilər, əks əlaqə yarana bilər. D. Əks əlaqə zamanı rəy, bacarıq və xüsusi biliklərə istinad etməli və spesifik olmalıdır. Doğru. Əks əlaqə zamanı idrak bacarıqları əks etdirilməlidir ki, şagirddə planlı düşüncə tərzi formalaşsın. Doğru. Deməli, 39-da yanlış fikir B variantı. Bir neçə bacarıq yox, bir bacarıq əks olunmalıdır. Klasteri tamamlayın. Qiymətləndirmənin növlərindən biridir. Aha, böyük və kiçik olmaqla iki yerə bölünür. Deməli, bu summativdir. Summativ qiymətləndirmədir. İndi biz variantların içərisindən summativ qiymətləndirməni aparacaq. Təlim prosesinin hər hansı aralıq mərhələsində aparılır, xeyir. Bölmə və ya hər mövzunun sonunda keçirilir. Bölmə və ya bəhsin sonunda keçirilir. Hər mövzunun yox. C variantı bölmə bəhsin yarım ilin sonunda keçirilir. C doğrudur. Deməli, burada 40-da doğru cavab C variantı. Gəlin 41-ci suala baxırıq. Verilmiş xüsusiyyətlər hansına aiddir? Deməli, şagirdlər haqqında daha ətraflı aparılır. Meyar əsasdan aparılır, söhbət holistik qiymətləndirmədir. Rubriklər iki yerə bölünür, analitik və holistik. Holistikdə şagird haqqında daha ətraflı məlumat verilir və meyar əsasdan aparılır. Doğru cavab 41-də B variantı. 42-ci suala baxırıq. Hansı qiymətləndirmə şagird nailiyyətinə müsbət təsir etmir? Aha, deməli, şagird fəaliyyəti, baxın, bax, qiymətləndirmədə birinci dərsdə qiymətləndirmə 4-cü fəsil başlayan kimi birinci dərsdə bu vaxtda məlumat var ki, qiymətləndirmədə müəllim nəyə diqqət yetirən zaman təhsil alanın şagird fəaliyyəti barədə düzgün istiqamət verilir. 1. Şagirdlərə fəaliyyət barədə düzgün istiqamət verdikdə, yəni qiymətləndirmə nə zaman şagirdin nailiyyətinə müsbət təsir edir? A. Şagird fəaliyyətləri barədə düzgün istiqamət verdikdə, bəli, qiymətləndirmə şagirddə yüksək təsir edir. B. Öyrənmək üçün aydın standartlar müəyyənləşdirdikdə, bəli, öyrənmək üçün aydın standartlar müəyyənləşdirdikdə şagird nailiyyətinə həqiqətən də müsbət təsir edir. C. Şagirdin təlim fəaliyyətində inkişafı davamlı şəkildə aparıldıqda, bəli, şagirdin istəklərinin qarşılamaq naminə təlimi tənzimlədikdə, sizcə biz qiymətləndirməni götürək ancaq şagirdin istəyinə nəzərə alaraq quraq. Bu zaman biz şagirdin inkişaf elətdirə bilərikmi? Xeyr. Ona görə burada yanlış cavab 42-də D variantıdır. 43-cü suala baxırıq. Deyir ki, yanlış fikri müəyyən edin. Qiymətləndirmə təcrübəsi səmərəli öyrətmə və öyrənmə prosesinin əsas elementlərindən biridir. Bəli, qiymətləndirmə təcrübəsi səmərəli öyrətmə və öyrənmə prosesinin bir hissəsidir. B. Müasir pedaqogikada qiymətləndirmə şagird barədə informasiya toplamaq kimi izah edilir. Tamamilə doğrudur. C. Dərsdə əldə edilmiş bilik, bacarıq və vərdişlərin möhkəmləndirilməsi üçün yalnız sərbəst işlərin keçirilməsi nəzərdə tutulub. Ha, bu yanlışdır, müəllimlər. Qiymətləndirmə zamanı dərsdə əldə edilmiş bilik bacarıqların möhkəmləndirilməsi üçün yalnız sərbəst işləri idi burada. Xeyr, bir neçə fəaliyyət mövcuddur. Doğru cavab 43-də C variantı. 44-cü suala baxırıq. Doğru cədvələ əsasən düzgün fikri müəyyənləşdirin. Baxın, bax biz burada solda doğru olanı fikir götürəcəyik. Solda doğru olanı, sağda yanlış olanı götürəcəyik.
İndi baxın, qiymətləndirmə deyir, məzmun standartlarının səmərəliliyini müəyyən etməyə kömək edir. Bir, doğru. İki, qiymətləndirmə şagird nailiyyətləri haqqında etibarlı nəticə əldə edilməsini təmin etməlidir. Doğru. Üç, qiymətləndirmə müəllim fəaliyyətinin effektivliyi barədə təsirat təsəvvür formalaşdırır. Doğru. Qiymətləndirmə təhsil proqramının inkişafının perspektiv müəyyənləşdirməyə imkan verməlidir. Doğru. Blok cədvəlin içində hamısı doğru oldu. Biz sadəcə soldan doğru olanları seçib, sağdan yanlış olanları seçməliyik. Soldan doğru olanları seçsik, bəli, sağda da yanlış olan yoxdur. Doğru cavab 1-2-A. Sonra 45-ci suala baxırıq. Uyğunluq Venn diaqram əsasına da bunu müəyyənləşdirək. Uyğunluğu və etibarlılıq prinsipi. Gəlin bunlara baxırıq. Deməli, qiymətləndirmə əvvəlcədən, deməli, nə deyir uyğunluq prinsipində? Qiymətləndirmə əvvəlcədən planlaşdırılan bilik və bacarıq üzrə sahələr üzrə aparılmalıdır. Yəni, uyğunluq odur ki, müəllimlər. Demək istəyir ki, müəllim nə keçirsə, qiymətləndirməni də ondan aparmalıdır. Bu uyğunluq prinsipidir. Müəllim nə keçirsə, qiymətləndirməni ondan aparmalıdır. B. Qiymətləndirmə nəticələrində davamlılıq nəzərdə tutur. Aha. Qiymətləndirmə nəticəsində davamlılıq nəzərdə tutur, bu etibarlığa aiddir. Nə mənada etibarlığa aiddir, deyim mən sizə. Yəni deyir ki, fərqli şəkildə, fərqli zamanlarda, fərqli şəxslər tərəfindən aparılsa da qiymətləndirmə nəticə eyni və da oxşar olmalıdır. Ona görə bu etibarlılıqdır. S. Hazırlanmış tapşırıqlar nəzərdə tutulanı ölçür. Bəli, yəni müəllim nədən keçiribsə, ondan da qiymətləndirməlidir uşaqları. D. Fərqli zamanlarda yerinə yetirilən eyni mövzuya aid analog qiymətləndirmə tapşırıqlarının nəticələri bir-birinə yaxın olmalıdır. Bəli, yəni fərqli zamanlarda fərqli şəxslər tərəfindən aparılsa da nəticə oxşar olmalıdır. Doğru cavab 1-ə A, C, 2-yə B, D. Yəni 45-də doğru cavab D.